Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, işığı daimidir. Sənədi kupçadır, evin və torpağın ipoteka üçün də yararlıdır. Həyətdə manqalində inşa olunub, qarşısında eyvanı da var. Sol tərəfdən evin arxasına keçid mümkündür. Həyət qapısı elektronludur. Yerləşmə yeri Sabunçu rayon Məşdağı qəsəbəsi Savalan yaşayış massividir. David marketə yaxın məsafədədir. Daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3,10-dur, polu laminatdır. Sənəddə qeyd etdiyim kimi kupçadır evin və torpağın. Sol tərəfdə qonaq otağı yerləşir. 4-ün 6-ya inşa olunub qonaq otağı. Ev də tam giryaşı evdir. Solda bir otaq. Dəhlizin sonunda solda ikinci yataq otağı. Və üçüncü otaq. Dəhlizin sonunda sağda isə hamam və sanitar qovşaq yerləşir. Aksesuarları və duş kabini quraşdırılıb hazırdır. Və girişdə sağ tərəfdə isə mətbəx yerləşir. Mətbəx mebeli də quraşdırılıb, eyvana çıxış var. Evin yerləşmə yeri Sabunçu rayon Məşdağı qəsəbəsi Savalan yaşayış massividir. 2 sotda 4 otaqdan ibarətdir. Sənəd kupçadır. Qiymət 98 min manat. Qiyməti yenidən qeyd edim 98 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.